Salam hamısı salamlayıram. Bakıxanovdan Qaraçuxura gedəndə yolun üstündə belə bir 4 sot torpaq satılır. Mərkəzi yolun qırağıdır. Bax görürsünüz, bu mərkəzi yoldur. Bax görürsünüz, maşınlar gedir. Gördünüz, bu düz mərkəzi yolun qırağıdır. Hə. 146 məktəbə yaxındır. Ora 146 məktəb oradadır. Bu tərəfdə Bakıxanova gedirsən. Ordubat marketdir. Qabaqda sola dönəndə məsciddir. Kvadrat torpaqdır. İki yerə bölmək olar. Yəni belə bölüb uqlavoydur. Yəni künc torpaqdır belə. Künc torpaqdır. İki yerə rahatlıqla bölmək olar. Sənəti də torpağın kupçasıdır, yəni qanunudur. Qiymət də çox münasibdir. Tam çəkin baxın, yəni yer yaxşı yerdir. Qəşəng ev tikib altına obyekt eləmək olar, obyekt tikmək olar. İki dənə ev tikib bir ya bir ev, bir obyekt tikmək olar. Hər cəhətdən yəni münasibdir. Allah xeyir versin. Qiymət də 250 min. Əlaqə nömrələri də qeyd olunubdur. 055 808 42 43 070 808 42 43. Bax bu da məhəlləsidir. Üçüncü yerdir, yəni belə oradan belə ortadan bölmək olar iki dənə rahatlıqla. 22 metr ya 21 metrdir eyni.